tarix deyir bu, elə şey olar. Ay, mən onu eləyə bilmərəm şəxsən. Biləsiniz. Yuh, vallahi o. Elə mümkün deyil, o. Mümkün olan şey yox. Vay. İndi nə qədər istəyirsiniz, durun. Bəsdir, bəsdir, bəsdir. Çünki qan sızar falan beyninizə. Yalasınız, o. Bəsdir, bəsdir, məncə bəsdir. Artıq bir dəqiqə yarım oldu. Siz özdə uzun müddətdə məşğul olmamısınız belə bu idman növündən. Yox, mənim üçün indidən yarım saatdan başlayayım. Yarım saat startıdır, yəni bunun bir saati falan da var, Nimət bəy, yoxsa? Yox, indi o baxır da, sən hazırlıqsan, məsələn, indi... Aha. Məsələn, bir saat dura bilərəm, ancaq zorlayardım da özümü. Yox, yox, məncə eləməyin onu. Başa düşürsən, ancaq... Yox, yox, məncə eləməyin, elə və dayandırım burada, çünki soram. Bəy, sizdə yaş neçə idi? 60 var idi, yox?